Salam dər dostlar, hər birinizi xoş gördük. Bu gün dərsimizdə biz have to has to modal felini öyrənəcəyik. Əgər hazırsansaz, başlayaq. Dər dostlar, have to və ya has to dilimizə mələməli, yəni gərəklilik, vacibliyi bildirən bir modal fel kimi tərcümə olunur. İndi isə onun düzəlməsinə fikir verək. Mütədaanın üzərinə have to və ya has to gəlirik, onun da üzərinə verb, yəni fel əlavə edirik və dilimizə əsasən mələməli kimi tərcümə olunur. For example, I have to go. Mən gitmeliyim. You have to finish your work. Sen işini bitirmelsen. We have to do it today. Biz onu bugün etmeliyiz. They have to wear a uniform. Onlar üniforma giymelidirler. She has to be here on time. O, vaktinde burada olmalıdır. He has to send the money today. O, pulu bugün göndermelidir. It has to be ready right now. O, indi bu deyge hazır olmalıdır. Değerli dostlar, have to, I, you, we, they ile işlenir. Has to ise, he, she, it ile işlenir. İnkar forması, değerli dostlar, don't veya doesn't üstelik gel have to ve fail. Malı, değil. Mağa, meğe gerek yoktur kim tercüm olunur. Meselen, you don't have to come. gəlməli değilsən, yəni gəlmənə gərək yoxdur. They don't have to stay. Onlar qalmalı değillər, yəni onların qalmasına gərək yoxdur. We don't have to wear a uniform. Biz üniforma geyinməliyik və ya da üniforma geyinməyimizə gərək yoxdur. He doesn't have to wait for us. Bizi gözləməsinə gərək yoxdur, yəni bizi gözləməməlidir. She doesn't have to take a test. O test verməli değil ya da onun test verməsinə gərək yoxdur. It doesn't have to be delivered today. Onun bu gün çatdırılmasına gərək yoxdur ya da o bu gün çatdırılmamalıdır. Yenə də qeydimizə baxaq dəyər dostlar. I you we, they don't have to, he she it doesn't have to şəkində işlənir. Sual formasında do does keçir mübtədanın önünə və mübtədanın sonra isə have to vəsitə gəl verb olur. ''Malı melidir mi?'' şeklinde tercüm olunur. Meselen, ''Do you have to do it today?'' ''Onu bugün etmelisin.'' ''Do they have to go there?'' ''Onlar oraya gitmelidiler.'' ya da ''Onlar oraya gitmelidiler mi?'' ''Do we have to finish it today?'' ''Onu bugün bitirmeliyiz.'' ''Does she have to go to school?'' ''O məktəbə gitmelidir mi?'' ''Does he have to work at the weekend?'' ''O hafta sonu işlemelidir.'' Yenə də do üstə gel are you with they have to does he she eat have to şəkində olur dəyər dostlar. Mənəhayət dəyər dostlar, bu isə dərsün xülasəsidir və bu cədvəli diqqətli bir şəkildə incələyərək özünüz də cümlələr qura bilərsiz. Bu üç nöqtə yerinə istənilən feili əlavə eləyərək cümlələr qura bilərsiniz dəyər dostlar. Bələlər dostlar, videomuzun sonuna gəldik. Ümid edirəm videomuz sizin üçün faydalı oldu. Videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Birsonrakı videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Have a nice day.